Saatda isə bir qrup şirkət əməkdaşı əmək haqlarının verilməməsindən şikayətçidir. Bölgədə internet dirəklərinin bastırılması, eləcə də kabellərin çəkilməsi işini görən bir qrup Saatlı sakini iddia edir ki, aylardır ki, işlədikləri şirkət 60-a yaxın işçinin əmək haqqını vermir. Şirkət əməkdaşları deyir ki, onları podratçı şirkətlə müqaviləsi olan Rəşad Rəşidov adlı şəxs işə cəlb edib. Onlara həvalə olunan işi vaxtında təhvil verən fəhlələr əvvəllər əmək haqlarını vaxtı-vaxtında alsalar da, ötən ilin ortalarından gördükləri işin pulunu bugünə qədər ala bilmirlər. Şirkətin özündə də olmuşuq 2 dəfə. Vəd verilib ki, yəni filan tarixdə verəcəyik, yenə də verilməyib və bu günə kimi də dəfələrlə alladılıb 10 günə, 15 günə veriləcək, yenə də verilməyib. Şirkət üçün çalışan digər fiziki şəxslər də əmək haqlarını nə zaman alacaqlarını gözləyirlər. 7000 alacağım var mənim. Mənim də 5 nəfər işçi vardı yanımda. İndi bayrama görə hamı deyir ki, mənim pulumu ver. Biz də Rəşadda zəng edirik, telefonlarımızı açmırlar. Dekabr ayında da yəni bizə onunla danışmışıq, deyiblər ilin axırınacan pul verəcəyik, bayram qabağı. Onda da pul verməyiblər. Hər kəs də gəlir qapıda mənimlə işləyən iş yoldaşlarım da gəlirlər, pul istəyirlər. İş yoldaşlarım da pulunu verəmirəm. Maaş gecikmələrinin səbəbini öyrənmək üçün Upsilon MMC ilə əlaqə saxladıq. Şirkət rəsmisi şifahi olaraq bildirdi ki, sözügedən işçilər şirkətin subpodratçısı olan fiziki şəxslərin işçiləridir. İndiyə qədər ödənişlərin ödənilməsində problem olmayıb. Adı çəkilən subpodratçı Rəşad Rəşidovla da əlaqə saxladıq. Bildirdi ki, hazırda yekun təhvil təslim işləri aparılır və hesablamalar yekunlaşandan sonra işçilərə nə qədər qalıq borcu varsa aprel ayının sonuna qədər tam ödəniləcək. Yaqub Mehdioğlu, Vüqar Qaliboğlu, Fidan Səfər, Space Xəbər Saatdı.